Əvvəlki suala cavab olaraq, qısaca onu qeyd edeyim ki, 4-cü maddə yerinə yetirilmədi və bu Rusiyanın bölgədə ona olan etibarsızlığının ən əsas qaynaq mənbələrindən biridir. Yəni o 4-cü maddə yerinə yetirilsəydi, yəni bölgədən Rusiya sülhməramları ora yeridiləndə oradan erməni silahlı qüvvələri sənəddə göstərildiyi kimi çıxarılsaydı, bugün biz tamam başqa bir reallıqda olardıq, sülhə daha çox yaxın olardıq, bəlkə də sülh əldə edilmişdi. Əvəzində isə Səxavət bəyin də qeyd elədiyi kimi, Rusiya sülhməramları orada hal-hazırda yüzlərlə video var ki, qeyri-qanuni rejimin silahlıları üçün konvoy xidmətini göstərir. Yəni, əvvəlində, kolonun əvvəlində və axırında durur ki, o ermənilərin o silahlı daşıma, daxili daşımalar. Ora bu dəqiqə heç bir silah gətirilmir. Ancaq daxili yer dəyişmələr. Onu eləyirlər ki, ovcumuzun içində də istənilən zaman o avtomobilləri, tərbi texnikanı vura bilərik. Onu eləyirlər ki, biz onu etməyək. Niyə? Nə məqsədi var bu dəqiqə Rus sülhməramlarının məhz bizim qanunsuz erməni silahlı birləşmələri dediyimiz həmin silah-sursat daşıyan avtomobilləri qorumaqda, əgər Azərbaycan və Rusiya dostluğundan danışılırsa? Ya, bunun cavabını tamaşaçılar da çox yaxşı bilir. Bunun cavabı çox açıq aydındır. İndiyənə qədər yeridilən siyasətdir. İndiyənə qədər məsələnin bu hala gəlib çıxmağıdır. Sualınızın əsas hissəsinə gələndə, bu Zəngəzurla bağlı, o indi politoloq deyib, Paşinyan bizə heç nəyi xoşluqla verməyib. Əksinə, bu cür Paşinyana qarşı Ermənistan daxilində radikalların ittihamları artdıqca, biz bunu vətən müharibəsindən əvvəl daha yaxşı görürdük. 2018-də gəldi, Paşinyan müəyyən dövrdə axtarış, özünü siyasəti belə deyək ki, prosesdən anlamağa çalışırdı və bu zaman kəsində ona qarşı bu Qarabağ klanı radikallar çox böyük ittihamlar irəli sürürlər ki, Qarabağı satacaq, belə edəcək və əvəzində Paşinyan onların hamısını susturmaq üçün. Populist siyasətçidir axı. Yəni, cəmiyyəti, bu populist siyasətçi də çalışır ki, Roma papasından artıq katolik olsun. Və o ittihamlara cavab olaraq gedib 2019-da Xankəndində demişdi ki, Qarabağ Ermənistandır. Və o nəticəsi nəyə gətirib çıxardı? İndi bu gündə həmin bu cür politologlar, bu cür ictimai-siyasi şəxslər, əslində, Paşinyana qarşı bir ictimai təzyiq formalaşdır. Əslində, bu dəqiqə həmin o radikal qüvvələr, bu qüvvələr hara bağlı, onu da çox yaxşı bilirik hara bağlıdır, həmin politologlar və siyasətçilər. Hər hansısa bir formada Azərbaycanla razılığa getməyi bloklamaq üçün bir ictimai təzyiq formalaşdırmağa çalışırlar. Həmin o verilən bəyanat da ki, Zəngəzuru Paşinyan Azərbaycana verəcək xoşluqla, bu xoşluqla olacaq bir şey deyil. Biz onu məcbur edib ala bilərik, bu başqa məsələdir, amma onu xoşluqla bizə verməyəcək.